Gəncədə bədbəxt hadisə baş verib. Hadisə şəhərin Bayraq Meydanı parkında qeydə alınıb. 2010-cu il təvəllüdlü Abbasova sözgedən parkda quraşdırılan karuselin qırılması nəticəsində yıxılaraq sol qabırğalarının sınığı və digər bədən xəsarətləri alıb. Azyaşlı dərhal xəstəxanaya yerləşdirilib. Vəziyyəti orta ağırdır. Hadisə Gəncə sahilinin kənarında yerləşən bulvarda, yəni mənim durduğum ərazidə qeydə alınıb. Sınan atraksiyon budur. Onu da qeyd edək ki, bu atraksiyonlar 2016-cı ildə quraşdırılıb. Gəncədə isə bu cür hadisə 2016-cı ildən bəri ilk dəfədir ki, baş verir. Qatar bura çatanda elə bil ki, vaqon həmin o yerdən, o kleydən, korpusdan aralanıb, burada çöldü. Uşaq bura yıxıb. Bu da elə bir ağır bir xəsarət olası da ölür. Burası kimsə tərəfindən suyunu şişirdilir. Hadisənin baş vermə səbəbləri araşdırılır. Fuad Nazimoğlu, Mehdi Məmmədov, Nərmin Murad, APA TV, Gəncə.